Müğənni Ülviyə Namazova rəngarəng səhərdə plastik əməliyyat etdirən bir çox həmkarlarını biabır edib. Parolas xəbər verir ki, özü də plastik əməliyyat etdirdiyini və xarici görünüşünə əl gəzdirdiyini etiraf edən müğənni, xanım həmkarlarının çoxunda bunun ifrat dərəcədə olduğunu bildirib. O, bəziləri kimi broiler toyuğu olmamışam ki, armudu stəkinə oxşayırlar, deyərək xanım ifaçıların bostanına daş qalaq edib.